Meyxanacı Pərviz Bülbülə uzun müddətdir küsül olduğu Türkan Vəlizadə ilə Bakıda baş tutan məclislərin birində bir araya gəlib və birgə duet oxuyublar. Görüntüləri Instagram hesabında paylaşan Pərviz Bülbülə bu sözlərə yer verib. Düşmən düşməni belə təqdim etməz, deməli hər şey qaydasındadır. Türkiyəli müğənni Demet Akalın Azərbaycanla bağlı paylaşım edib, sənətçi bugün final mərhələsi keçiriləcək Eurovision üçün səs istəyib. O, hər kəsi təmsilçimiz Samir Əfəndiyə səs verməyə çağırıb. Ölkə xaricində yaşayan bütün dostlarım, Azərbaycan üçün SMS atarmı deyə Demet Akalın paylaşımında yazıb. Qeyd edək ki, Eurovision yerli vaxtla saat 23:00-da İctimai Televiziyada yayınlanacaq.